Bu kitabı oxuyandan sonra övladınızı heç kimə əmanət etmək istəməyəcəksiniz. Əgər bu kitabı bir cümlə ilə tanıtmalı olsam, deyərdim: tənhalıq insanı necə məhv edir. Müasir yazı üslubunun daha bir qurbanı. Bu kitab bütün anaların kabusudur. Bu kitabı oxuyandan sonra övladınızı heç kimə əmanət etmək istəməyəcəksiniz. Yaxud da əlavə bir fobiya qazanacaqsınız. Leyla Slimani, Dayə əsəri. Bildiyim qədər originalda adı İdeal Dayə gedir. Amma Azərbaycan dilinə sadəcə Dayə olaraq tərcümə olunub. Əgər bu kitabı bir cümlə ilə tanıtmalı olsam, deyərdim: tənhalıq insanı necə məhv edir. Bu haqda bir əsərdir, amma müasir yazı üslubunun daha bir qurbanı. Yəni burada əsas sujet xətti qalır olduğu kimi, yəni biz oxuyuruq irəliləyən, inkişaf edən hadisələri, amma niyə sualları qalır? Parisdə yaşayan bir ailə, analıq məzuniyyətindən təngə gəlmiş gənc bir qadın və ideal bir dayə. Təsadüfən bu dayəni tapırlar və ilk gündən o qədər razı qalırlar ki, bu dayədən. Louise adlı dayə nəinki uşaqlara baxır, yəni söhbət 2 uşaqdan gedir, 2 az yaşlıdan. Nəinki onlara baxır, evi də təmizləyir, çox gözəl yemək bişirir, ailənin dostlarına qulluq edir, onlar evlərinə gələndə. Yəni, nə istəsəz edir. Yəni, dayə deyil, həqiqətən də tam bir arzu. Doşab almışam, bal çıxıb. Belə bir şey. Və zaman keçdikcə Louise bu ailəyə yerləşməyə başlayır. Bəli, bildiyiniz kimi yerləşməyə başlayır. Onların evində çimir, onların divanlarında yatır, onların soyuducularına nəzarət etməyə başlayır, onların atdıqları əşyaları gətirib yerinə qoya bilər, o qərar verir ki, nə atılsın, nə qalsın və hətta bunu zaman keçdikcə nümayişkaranə şəkildə edir. Yəni, bu əşya atılmamalı idi və onu qaytarıb qoyur yerinə. Bu ev sahibəsini, yəni uşaqların anasını bir qədər narahat etməyə başlayır. Bu ilk qığılcım olmalı idi bir ana üçün, amma təbii ki, hər bir kəs kimi o da ən pisini ağlına gətirmir. Əsər belə başlayır. Körpə öldü və biz artıq buradan başa düşürük ki, dayə həmin uşaqları öldürür. Və əsər davam edir məhz bu sujet əsasında. Keçmişə bir növ qayıdır və izah edir ki, hadisə necə baş verib, dayə körpələri necə öldürüb. Amma niyə dedim ki, daha bir müasir yazı üslubu qurbanı? Çünki niyə sualına cavab yoxdur. Louise tənhadır, amma onun tənhalığının əsasında nə durur? Onun izahı yoxdur. Louise sonlara yaxın öyrənirik ki, sən demə, psixi pozğunluğu olub. Onun müalicəsi və nədən yarandığı, necə aşkara çıxdığı, psixi pozğunluq zamanı nələr etdiyi, bunların heç birinin təsviri yoxdur. Sadəcə bir cümlə ilə üzərindən keçirlər ki, onun müalicə aldığı filan xəstəxana və oradan bilinir ki, Louise'nin psixi pozğunluğu olub. Louise'nin qızından bəhs edirlər, amma o da aydın deyil. Yəni, ümumiyyətlə yamaq kimi oturub əsərə. Çünki bir növ əvvəli də yoxdur qızı ilə münasibətlərinin, sonu da yoxdur. Yəni, və nə üçün orta hissə əlavə olunub, onun izahı yoxdur. Həyat yoldaşı var, amma o da yamaq kimi qalıb sadəcə. Yəni, dediyim kimi, bundan çox gözəl ssenari olar, çox gözəl film çəkmək olar, amma üstündə mütləq işləmək lazımdır. Yəni, bir növ ideya yaxşıdır, sadəcə gerçəkləşdirə bilməyiblər. Yəni, bu mənim nəzərimdə zəif bir əsərdir. Sadəcə olaraq mənim oxumuşda siyahımı zənginləşdirdi. Çox sevinirəm ki, çox zaman sərf etmədən bunu oxumağa, çünki nazik kitabdır. Çünki zəif kitablara sərf etdiyim zamanda heyfim gəlir. Əgər siz mənimlə razısınızsa, razı deyilsinizsə, fikirlərinizi bildirin. Mən bütün rəyləri oxuyuram və insanların ümumiyyətlə kitablar haqqında və eləcə də mənim oxuduğum kitablar haqqında nə düşündükləri mənə hər zaman maraqlı olub. Yazın, fikir mübadiləsi aparaq.